Oğul, biz kənd yerində yaşayırdıq. O laf balaca vaxtlarından o atalar misal var deyir, heç kəs ayranına tuş deməz, o məsəl olmasın. Bir tikəliyindən çox fərəsətdi, ürək açıq bir uşağıdır. Nə işə göndəriydin, o işi yaratmamış geri qayıtmazdı. O işi yerə yarı deydi, səni razı salıydı, sonra qayıdıydı geri. Bizim kəndimiz məktəbdən 6-7 kilometr aralıydı. Həmin orada Başarat kəndi idi, orta məktəbdi. 8-ci sinifi qutardı, sonra gəldi Naxçıvanız qadına, liseyə, hərbi liseyə. Oran da müvəffəqiyyətlə qutardı. Sonra ulu önlərin adını olan Heydər Əliyev hərbi məktəbinə qəbul oldu. Oran da qutardı, getdi. 9 il, 10 il Naxçıvanda xidmət elədi. Naxçıvanda da onun haqqında kitab yazdıqlar, erməni tərəfə pis hava şəraitində düşüblər. Oradan nə çətinliklərlə qutarıblar, onların hamısı kitabda var, yazılıbdır. Çox çətin vəziyyətlərə düşüblər. Oradan da müvəffəqiyyətlə qutarıblar. O, bana nağıl edir, deyirdi ata. Gəldim, ta imkan yoxdur, heç bilmirəm ki, haradır. Bir istiqaməti bilirəm ki, bu istiqamət bizimdir. Başımı qoydum qar topasının üstünə, dedim ay Allah, düşmən əlinə düşmüyüm. Elə bu yuxunun içində mən həyatımdan son qoy. Deyir, biraz keçmişdi gördüm, anam başımın üstə durub deyir, şükür qalx, yatmalı vaxt deyil. Deyir, durdum bir 200 metr gedəndən sonra gəldim çıxsın bizim posta. Ondan sonra da xidmət elədi orada, oradan da gəldi. Hərbi akademiyanı qutardı Bakıda. Sonra müxtəlif yerlərdə xidmət eləyə gəldi, indi xidmət elədikləri yerə. Orada da komandir briqada işlədi, qərargah rəis işlədi, komandir briqada işlədi, aprel döyüşləri başladı. Aprel döyüşlərində də komandir briqada idi. Mən deməli anadan olduğu gündə aprelin 1-də şükür anadan olub, aprelin 1-nin axşamı ermənilər hücum eləmişdilər. Zəng gəlirdim, çox çətinliklə alırdım, şükür haradasın, otağım da yerimdə. Da demirdi, amma gördüm ki, nə qədər qışırırsa, səs batır, səs çıxmır. Nəysə, mən də hər şeyi anlayırdım, bilirdim ki, vəziyyət nətərdir. Allah tala salamat qutardı orada. Salamat qutardılar. Dövlətimiz, partiya, prezidentimiz əməyini qiymətləndirdi, yüksək ad verdi. Azərbaycanın ən yüksək adıdır, milli qəhrəman. Sonradan da korpusda orada birlik, bizim dilimizdə birlik deyirdi. Birlikdə korpus komandirinin müavini işlədi. İndi bu müharibə başladı. Xüsusiyyəti bilinməyən terrorçu, faşist, məni bağışlayını hiləgər düşmənlə biz üz-üzə gəldik. Əkin hücum vaxtı da bildiyiniz kimi bu nəticə verdi. Oğul, savadlı adamlarsınız, bilirsiniz, özü də bu işlərlə məşğulsunuz, hər şeydən də xəbəriniz var. Uzun illərdir biz sadəliyimizdən ermənilərə uzuruq. Uzun illərdir. Eyni zamanda uzun illərdir biz müstəqil dövlət olmamışıq.
Ama tarih verirsiniz da. Sovet kenar o qeyri çar hökumətinin vaxtında demirəm. Sovet hökumətinin vaxtında 70 il onların əsarət altında olmuşuq. Ondan sonra da müstəqillik nəabrla qazanılıb. Mənim yadımda siz cavan adamlarsınız. Bəlkə də bilmirsiniz. Da bilmirsiniz, bilirsiniz deyə, amma görməmişsiniz. Mən görə-görə gəlmişim Azərbaycanda neçə dənə xırda qruplaşma vardı. Hamı deyir ki, dövlət başçısı mən olacağım, Azərbaycan mənimdir, Azərbaycanın bu hissəsi mənimdir, o deyirdi, bu hissəsi mənimdir. Ulu Öndər xalqın xahişi ilə, tələbi ilə gəldi, Azərbaycan dövlətçiliyini fikirləşdirdi, yaratdı. Ondan sonra lazımı bütün güc strukturları ilə əlaqədar istəyirsə hərbi, istəyirsə kəşfiyyat işləri, istəyirsə polis sayəsində məktəblər yaratdı, mütəxəssislər hazırladı. Get-gedə ölkəmiz başladı güclənməyə hər sahədən, həm iqtisadi sahədən, həm siyasi sahədən, həm hərbi sahədən. Ulu Öndər rəhmətə gedəndən sonra Prezidentimiz, Ali Başkomandanımız İlham Əliyev cənabları dövlətimizdə rəhbəri eləməyə başladı. Ölkə bərbat vəziyyətdə idi. Hər yer dağılmışdı, iqtisadiyyat köhmüşdü, hər şey. Çox cəsarətlə, gözəl addımlarla, siyasi, iqtisadi addımlarla dövlətimizi dirçəltdi. Mən bu müharibə başlayanda ermənilər ki, bizə hücum elədi, prezidentimiz ki, əksi hücum əmri verdi. Onda mən bir şey anladım. 2018-ci il dekabrın 24-də mən prezidentinə görüşmüşdüm. Orada prezidentimiz görülən işlərdən, görüləcək işlərdən danışdı, elədi. Belə bir söz işlətdi orada. Biz oturmamışıq. Öhdəmizə düşən hər bir işi ardıcıl olaraq yerinə yetiririk. Söz də dedi. Amma bu əksi hücum veriləndə o söz mənim yadıma düşdü. Biz oturmamışıq. Öhdəmizə düşən hər işi öz qaydasında yerinə yetiririk. İndi də müharibədir. Bir misal var. Yəqin də bilirsiniz. Rus yazısı Tolstoy'un Hərb və Sülh əsərindədir. Sülh saadətdir, müharibə dəhşətdir. Müharibə dəhşətdir. Müharibədə ölüm də var, itkin düşmək də var, əsir düşmək də var, qəhrəmanlıq da var. Çox şükür ki, gündən günə bizə şad xəbərlər gəlir. Filan yer alındı, filan rayon alındı, filan yüksəkliyə alındı. Bunların hamısı bizim ürəyimizi açır. Mənim oğlum da döyüşlərdə iştirak edirdi. Öz qüvvəsi çatan qədər iştirak edirdi. İndi tarix belə gətirdi. Deyirdi ata, ölkələrdən turizm gəlir hər sahələrə. Əsil turizm yeri bizim Qubadlı rayonunda. İstərsə Bərikşah çayının şimal sahilləri, istərsə Həkəri çayının o şimal sahili, şərq dağlı hissələri. Orada bizim öz, o vaxtı kolxozdu, sonradan da kolxoz olmadı, biz sovetliydik. Top arşı yüksəkliyi vardı. Orada böyük bir düzüdür, top ağaç.
Ora kimi güzel dağ, məkan çok az az yerdə. Deyirdi ki, oraların hamısını turizm məkanı eləyəcək Allah qoysa. Bütün dünya axıb gələcək Azərbaycana, Qubadlıya, görəcəklər ki, Qubadlı nə cür yerdir. Qubadlı 3 mərhələdədir. Həm dağlıq yeri var, həm orta səviyyəli kəndləri var, həm də aran yeri var. Bu üç mənzərənin, bu üç mühitin üçü də Qubadlıda var. Qubadlı çox varlı rayondur. Allah qoysa qayıdıb gedəcəyik, iqtisadiyyatımızı qabaqkindən qat-qat artıq yüksəldəcəyik, cəmaatımızın, xalqımızın firavanlığı, dolanışığı qaydaya düşəcəkdir. Belə arzularla yaşayırdı, nə bilim. Bir şey də deyim ki, mən bilmirəm, dedim, demədim, mən çox xoşalam ki, indi ölümdür. Burada da ola bilər, orada da ola bilər, o təpənin dağında da ola bilər. Amma şükürün qanı Qubadlı torpağına töküldü. Şükürün qanı Qubadlı torpağına töküldü. Mən dəfində iştirak edəndə Şəhidlər Xiyabanında hörmətli prezidentimiz Ali Baş Komandan mənə zəng elədi. Baş sağlığı verdi. Mən dağla qədər razıyam elimizdən, cəmaatımızdan, prezidentimizdən, rəhbərliyimizdən, xalqımızdan. Bu dövrdə bizim xalqın bu birliyi, bu həmrəyliyi bizi hara desən aparar. Yüksəkliyə doğru. Hara desən aparar. Oğul, Allah qoysa torpaqlarımız alınacaqdır. Hamımız qayıdacaq öz yerimizə. Allah ömür verin, hamımız qayıdacaq öz yerlərimizə. Qabaqkindən də yaxşı dövlətimizin qayğısı ilə, prezidentimizin rəhbəri altında hər şey öz qaydasını salacaq. Həyat yenidən başlayacaqdır. Amma bir şey deyim ki, ermənilərin o insanlığa uyğun gəlməyən fikirli yazıcısı Zor Balayanın kitabı var, bilirsiniz. Hər erməni qızları ərə gedəndə onlara o kitabdan birin cehiz verirlər. Və deyirlər ki, bu kitabı oxuyun, türklər bizim düşmanımızdır. Mən arzu edirəm ki, bizim nəsil, gələcək nəsilə, o nəsil, o bir nəsilə bu formu, hamı kitabsa lazım deyib, öz övladlarını, bacısın, qardaşın, təlimatlandıra, başa sala ki, biz ermənilərlə o daşınaqlarla, terrorçularla məhkum bir yerdə yaşamağa, qonşuluqda yaşamağa bu mümkün deyil. Amma lazımdır ki, unutqanlığımız olmasın. Çombağımızı yerə qoymayaq, çombağımız həmişə əlimizdə ola. Müharibə elədi ki, etkisiz olmur. Arz edirəm ki, Prezidentimizin dediyi kimi, axırıncı toşqaya qədər əskərlərimiz torpaqlarımızı alsınlar, Şuşada bayrağı saçsınlar, Xankəndinə bayrağı saçsınlar, bayraq meydanında qələbə bayramını keçirək, ondan sonra xalqımız azad, firavan, sayıq yaşasın. Əskərlərimizə qələb arzulayıram, xalqımıza qələb arzulayıram, prezidentimizə can sağlığı arzulayıram, arzu eləyirəm ki, sözünün üstündə həmişə dursun, axırıncı nöqtəyə qədər ermənilərə güzəş yoxdur.